Dert yağar dərdisinə, amma dərdə dözlü vətən. Nə bəla çəkmədi ki, deyim mənə, nazlı vətən. Oxuyur Fatihəsin hər yana yasa bürünür. Nə zaman nəğmə qoşar millətinə sazlı vətən. Ürəyi yara dolu, hər yanı şəhid qanıdır. Övlad övlad bağırır, toprağı avazlı vətən. Qədrini bilməyənin halı pərişan olacaq, acısı ağrısı ilə məlhəm olan duzlu vətən. İqlimi eşqə girən, sevgi məhəbbət məkanı, könlümün hər zamanı bülbül ötən yazlı vətən. Mirsədi haqqa gedər, tün şərəfi şanındır, sevmək imanındır, nur kəramlı, sözlü vətən.